Bir ərzaq xarab olanda ona duz vururlar. Duz xarab olanda ona nə vurmaq lazımdır? Ölkənin səhiyyəsinə olan etimad həddindən artıq aşağı düşüb. Səhiyyə müəssisələri artıq müalicə müəssisəsindən daha çox biznes müəssisəsinə çevrilib və dəhşətli faktlarla biz qarşılaşırıq. Cərrahi əməliyyatına ehtiyacı olmayan minlərlə insanlar saxta yollarla, saxta deməli təyinatlarla cəlb olunurlar bu əməliyyatlara, sonra gedib digər bir ölkədə müayinə olunanda məlum olur ki, heç bunun ehtiyacı yox imiş. Bəla burasındadır ki, ölkə səhiyyəsinə etimad ölübdür. İnsanlar burnu qanayandan barmağı qanayana qədər qonşu ölkələrə, xüsusilə İrana deməli müalicə üçün üst tutmalı olurlar. Biraz imkanlılar Türkiyəyə. Daha vəzifəli şəxslər isə Avropaya, Almaniya, Amerika Birləşmiş Ştatlarına müalicə üçün gedirlər və ölkənin səhiyyəsini bu durumdan çıxartmaq lazımdır. Ölkədə sığorta sistemi tətbiq edilməlidir. Vətəndaşlar etibarlı və etimadlı səhiyyə xidməti ilə təmin olunmalıdır. Axı, bu ola bilməz ki, bir ölkənin səhiyyəsinə milyonlarla vəsait xərclənsin və onun effektliyi sıfıra bərabər olsun. Diqqət yetirin, hər il dövlət büdcəsindən xəstələrə havayı paylanmaq üçün 140 milyon manatlıq vəsaitlər ayrılır. Kim indiyə qədər Azərbaycanın səhiyyə müəssisələrindən havayı dərmənlər alınıbdır? Bəla burasındadır ki, səhiyyə ayrılan vəsaitlər hamısı korrupsiyanın yeminə çevrilir, ayrı-ayrı adamlar tərəfindən mənimsənilir və nəticə etibarilə adamlarımız etibarlı və etimadlı səhiyyə xidməti almaqdan məhrum olunurlar. Və əgər mən prezident seçilsəm, qəti şəkildə sizi əmin edirəm ki, ilk növbədə millətin sağlamlığı mənim üçün prioritet olacaq və bu sağlamlıq isə səhiyyə xidmətinin sağlamlığından keçməlidir. Sağlam olmayan səhiyyə xidməti vətəndaşa, vətəndaşı sağalda bilməz.